Əməkdar artist Zöhrə Abdullayevanın vəziyyəti ağırlaşıb. Big Az xəbər verir ki, sənətçi bu haqda Elgizlə izlə verilişinə telefonla zəng edərək deyib. Bir müddət əvvəl ayaqları tutulan və müalicə alan müğənni 30 kilogram çəki atdığını söyləyib. Oynaqlarımın fəaliyyəti dayanıb. Diz, bilək, nahiyələrim işləksiz qalıb. Hərəkət edə bilmirəm. Qeyd edək ki, Zöhrə Abdullayeva bir müddət əvvəl axşam azı açıqlamasında revmatizmdən əziyyət çəkdiyini və uzun müddət xəstəxanada qaldığını demişdi.